Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşları Ağcabədidə pambıqçı fermerlər üçün pambıq bitkisinin zərərli orqanizmlərinə qarşı inteqrim mübarizə tədbirlərinin həyata keçirilməsi mövzusunda müşavirə təşkil edib. Pambıq bitkisinə qarşı mübarizə tədbirlərinin aparılması qaydalara izah olunub. Qida Təhlükəsizliyi İnstitutunun Ağcabədidə keçirdiyi müşavirədə fermerlərə pambıq bitkisinin becərilməsi zamanı düzgün dərmanlama qaydaları barədə məlumat verildi. Bu qaydalar fermerlərə əkin sahəsində də izah olundu. Mütəxəssislər bildirdi ki, pambıq əkini ilə məşğul olan fermerlər becərmə zamanı bitkinin zərərvericilərdən qorunmasını təmin etmək üçün kimyəvi mübarizədən istifadə edirlər. Bu isə əksər hallarda xeyirdən çox zərərə səbəb olur. Fermerlərimiz pestisləri qarışdırarkən, eyni zamanda çiləyicilərin hektara uyğun məsarif normaları su ilə bağlı və pestisinlə bağlı nizamlayarkən müəyyən səhvlərə yol verirlər ki, onunla bağlı da biz təlimimizin davamı olaraq sahə kənarında, pambıq sahəsində praktiki olaraq pestislərin qatılma qaydaları, məsarif normalarının nizamlanması, eyni zamanda suyun pH-nin nizamlanması və yaxud hektara düşən su normasının nizamlanması ilə bağlı fermerlərə məsləhət verildi. Mütəxəssislər dedi ki, iqtisadi zərər vermə həddi müşahidə edilmədiyi halda kimyəvi mübarizənin aparılması bitki üçün faydalı canlıların da məhvinə səbəb ola bilər. Sahədə mənəniyə qarşı mübarizə aparırıq, dərmanlama aparılır. Əvvəllər bunu körtəbii şəkildə heç bir qoruyucu vasitələrdən istifadə etmədən edirdiksə, bugünkü tədbirin nəticəsi olaraq əl cəhdən, ağız qoruyucu vasitələrdən istifadə edərək həyata keçiririk. Tədbirdə bir neçə rayondan iri pambıqçılıq təsərrüfatları ilə yanaşı, kiçik təsərrüfatları olan fermerlər də iştirak etdilər. Daşqın Abdullayev, Xəyyam Rəsulov, Nərmin İbrahimova, Ağcabədi.